Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Aparıcı Xoş Qədəm Hidayət qızı müğənni Aysel Əlizadənin paylaşımına cavab verib. Olay yazır ki, bununla bağlı o Instagramda post yerləşdirib. Turani adlı xanımın fotosunu paylaşan Hidayət qızı bu sözleri yazıb və ad çəkmədən yenidən Aysel'i itham edib. Bu qadına diqqətlə baxın, adı Turanədir. Ailəsini dağıtdılar, iki bacı bugün ayrı-ayrı evlərdə yaşayır. Bu qadının səsi oldum, evini aldım, alimentini aldım. İki bacının eyni məktəbdə oxumasına nail oldum və qorumaqda davam edirəm. Yəni, əxlaqlı, məşuq hesabına ev, maşın sahibi olmayan qadınlar üçün ölümə belə gedərəm. Gələcək nəsillər əxlaqlı oğul qız sahibi olmaq üçün biz belə əxlaqlı Azərbaycan qadınlarını qorumalıyıq. Mən qoruyuram və bundan sonra da olacaq. Bu yaxında yeni rəsm və videolarla, həm də səs yazıları ilə başqa evi yıxılan, yuvası dağıdılan bir yetimi tanıyacaqsınız. Qeyd edək ki, Aysel ilə Hidayət qızının uzun müddətdir davam edən məhkəməsi başa çatıb və müğənni qalib olub.